Balakən şəhərində 5 otaq yanısı olan 2 mərtəbəli ev satışa çıxarılır. Həyətin girəcəyində gördüyünüz kimi çerepizadan navesdir. Alt hissəsi profillərdən yığılmışdır. 20 metrlaqdır. Həyətin girəcəyinin sağ tərəfində vetri mətbəxtidir. Paltar yuyan mətbəx mebeli. Satışa çıxarılan ev mərkəzdə yerləşir, rayonun mərkəzidir. Baş tərəfdə belə bir yumma daş kubiklə örülmüş bir otaqdır. Yəni sahibi Balakəndə yaşamır, otaq bağlıdır. Həyətinə aid ayaq yolusu kafir mətlaqlıdır. Həyətdə su hövzəsi, kubik daşla tikilmiş ehtiyat su hövzəsidir. Kombi sistemi evin yan tərəfində yerləşibdir. Gidroformator. Hamısı iştəki aldadır. Evin girəcəyində dəmir seyfi qapıdır. Torpaq səsindən 3 pilakən hündürdə tikilmişdir. Girəcəyin yeri polo, yəni parketdir. Yan tərəfdən də pəncərlər qoyulmuşdur. Girəcəkdə geniş qonaq otağıdır. Beton sütunlar qoyulmuşdur. Girəcəyin sağ tərəfində yönəlmiş otağı var, tam təmirlidir. Otaqdan əlavə gördüyünüz bu hissə evin mətbəxtidir. Mətbəxin yan tərəfində kladovkadır. Üst tərəf monolitdir, beton monolitdir. Mərtəbə arası. Baş tərəfdə təmirlidir. Evdə kombi sistemidir. Satışa çıxarılan evin uzunluğu 16 metrə
eni 12 metredir. İkinci mərtəbənin girəcəyin sol tərəfində geniş qonaq otağıdır. Hal-hazırda evdə yaşayış yoxdur. Qapıları yerli meşə materialıdır, taxtadır. İkinci mərtəbənin sağ tərəfində yenə geniş belə bir otaqdır. Hər otaqda kondisioner mövcuddur. Qeyd etdiyim kimi, hər otağın özünə məxsus kondisioneri var. Tavanın hündürlüyü yetərincə hündürdür. Evdə qeyd etdiyim kimi, kombi sistemidir. Tam təmirli evdir. Hamamı da aynı yolusudur. İkinci mərtəbəsi 5 otaqdan ibarətdir. Saça çıxarılan ev küt daş kubikdan tikilmişdir. Qubçalıdır, materyal qaydada alqı-sat edərək gördüyünüz evi əldə edə bilərsiniz. Qiyməti 180 min manata təklif olunur. Əgər evdəki əşyalar qalmayacaqsa, qiymətdə endirim olacaqdır.